3 il əvvəl sentyabrın 27-sindən etibarən Ermənistan silahlı qüvvələrinin çəpə boyu geniş miqyaslı təxribat törətməsinə cavab olaraq Azərbaycan ordusu Dəmir Yumruq adlandırılan əks hücum əməliyyatına başladı. 2020-nin bu günü isə artdıq müharibənin ikinci günü idi. Həm u çəpədən gələn xəbərləri qürur və həyəcanla istiyiydi. Münafə məsələdir, Manistan ordusunun 3 silo sursat anbarının onlarla texnikasının və 550-dən çox çanlı qüvvəsinin məhv edildiyi barədə məlumat yayması həm ordunun, həm də xalqın mübarizə ruhunu daha da yüksəltdi. Öncəpədə məğlubiyyətin acısına çıxmaq üçün düşmən mülki əhalini hədəf aldı. Tərtərdə əlillər və məcburi köçkünlər üçün tikilmiş binanın ataşa tutulması nəticəsində 2 nəfər həlak oldu, 2 nəfər yaralandı. Zəfərə isə 42 gün qalırdı.